Müsəlman olmaq və İslami ədəbə bürünmək o deməkdir ki, insanın həyatı ilahi übudiyyət yolunda sərf olunmalıdır. Bəs həyatımızı bu yola salmaq və onu islah etmək üçün nə edək? Və Allahın sənə vermiş olduğundan axirət evini qazan. Dünyadakı ömür və maldan olan nəsibini də unutma. Allah sənə yaxşılıq etdiyi kimi, sən də başqalarına yaxşılıq et. Və yer üzündə fəsad dalınca düşmə. Çünki Allah fəsad törədənləri sevməz. Birinci yol. Gələcəyi düşünək. Dinimiz buyurur ki, bu dünyada indiki zamanını düşündüyün kimi, gərək gələcəyini də düşünəsən. Hər kəs özünün sabahı üçün qabaqcadan nə göndərdiyinə qəlb gözü ilə nəzər salmalıdır. İnsan gərək gələcəyinə görə bir proqrama malik olsun və hansı işlər görəcəyini qabaqcadan müəyyən etsin. Bilsin ki, axirəti üçün hansı əməlləri göndərsə, onun üçün daha faydalı olar. İmam Əli əleyhissalam buyurur, möminlər o kəslərdir ki, öz gələcəklərini tanıyarlar. İnsanın gələcəyi bugün gördüyü əməllərindən asılıdır. Ona görə də insan bugün gördüyü hər bir işini ölçüb biçməlidir. Əgər gələcəyi və axirəti üçün faydalıdırsa, o zaman yerini yetirməlidir. İmam Əli əleyhissalam buyurur, o kəs ki, tədbirsiz və işin sonunu düşünmədən bir iş görərsə, özünü bəla və müsibətlər təhlükəsinə atmış olar. İkinci yol. Dünyanın gözəlliklərini əldən vermə və dünyada olan payını da unutma. Allah heç bir zaman buyurmur ki, dünyanı bıraxın. Buyurur ki, ona aldanmayın, bel bağlamayın. Ondan axirətiniz üçün bəhrələnin və bu dünyada əkin ki, axirətdə bəhrəsini biçəsiniz. De, Allahın öz bəndələri üçün yaratdığı zinətləri və paç ruziləri kim haram etmişdir? De, onlar həmin zinət və paç ruzilər dünya həyatında iman gətirən kəslər üçündür. Hərçənd ki, kafirlər də onlarla şərikdirlər. Qiyamət günü isə yalnız onlara, möminlərə məxsus olacaqdır. Biz öz ayələrimizi bilən dəstə üçün beləcə ətraflı bəyan edirik. Üçüncü yol. Gəl və yaxşılıq et. Necə ki, Allah sənə etmişdir. Çətinliyə düşən zaman sizə necə yardım edilməsini istəyirsinizsə, başqalarına qarşı bu cür rəftar edin. Yaxşılıq edin ki, şübhəsiz Allah yaxşılıq edənləri sevir. Əgər yaxşılıq etsəniz, özünüzə yaxşılıq etmişsiniz və əgər pislik etsəniz, özünüzə aiddir. Dördüncü yol. Duz çörək ye, ancaq duz qabını sındırma. Yer üzündə fəsad etmə ki, Allah fəsad edənləri sevməz. Ömrümüz Allahın bərəkət və xeyir süfrəsidir. Hər birimiz bu süfrə başında müəyyən edilmiş zamana qədər əyləşərik. Bütün bu xeyir və bərəkətə görə Allaha borcluyuq. Bu borcu qaytarmağın tək yolu isə Allahın bizim üzərimizə qoyduğu vəzifələri ən yaxşı şəkildə yerinə yetirməkdir. Dinimiz bizdən nə istəyirsə yerinə yetirək.
Əgər Qur'anın buyurduğu həyat tərzi ilə yaşasaq, həm bu dünyada və həm də axirətdə xoşbəxt olarıq.